Şuşanın işğaldan azad edilməsi 44 günlük müharibədə Azərbaycanın apardığı uğurlu hərbi əməliyyatlar sırasında ən mühüm hadisə və böyük hərbi qələbə oldu. Ekspertlər bildirirlər ki, bu hadisə müharibənin gedişinə həll edici təsir göstərdi. Təsadüfi deyil ki, məşru Şuşanın işğaldan azad olma tarixi, Noyabrın 8-i Azərbaycan tarixinə şanlı gün kimi yazıldı. Şuşanın Azərbaycanın mədəniyyət paytaxtı elan edilməsindən sonra əsas hədəf bura həyatın qayıtmasıdır. Şuşanın Azərbaycan tarixində müstəsna yerini vurğulayan dövlət başçısı İlham Əliyev vurğulamışdır ki, Şuşa şəhərində ermənlər tərəfindən dağıdılmış tarixi abidələrimizin bərpasında çox həssas olmalı, ancaq o tarixi abidələrimizin əsl simasını vaxt itirmədən bərpe etməliyik. Heç şübhəsiz ki, bütün bunlar Azərbaycanın memarlıq üslubunu təcəssüm ettirməlidir. Və qeyd etmək lazımdır ki, Şuşa şəhərini Azərbaycanın mədəniyyət paytaxtı elan edən dövlət başçısı 39 il əvvəl təməli qoyulmuş Ümmi lider tərəfindən Vaqi poeziya günlərinin ənənəvi olaraq keçirildiyini bildirmiş və diqqətə çatdırmışdır ki, Şuşada Vaqi poeziya günləri və Xarı bülbül festivalı bərp olunmalıdır. Və bu baxımdan bu müharibənin gedişində biz gördük ki, Şuşa artıq Azərbaycanın mədəniyyət paytaxtıdır, Xarı bülbül isə Qarabağın azadlıq rəmzi oldu.